Xəbər verdiyimiz kimi Bakıda gecə klublarının birində partlayış olub və nəticədə bir nəfər həlak olub. Qeyd edək ki, sosial şəbəkə istifadəçiləri partlayışın Ramazan ayında olmasını heç də təsadüfü saymırlar. Aparıcı İlkin Həsənli isə sosial şəbəkə hesabında bu barədə paylaşım edərək bu sözləri qeyd edib. Bir faciəni Ramazan ayı ilə əlaqələndirib, necə sevinə bilərsiniz, iyrənclər? Bu gecə bir daha əmin oldum ki, vicdanın yoxdursa, sənə heç bir din kömək etməyəcək, aparıcı İlkin Həsənli Facebookda yazıb.